Elm və Təhsil Nazirliyinin həyata keçirdiyi 6-cı Qrant müsabiqəsinin bölgədə ilk dəfə olaraq qalib olmuş Aksafa rayonunun Aşağı Gözəli kənd tam orta məktəbi Kan Akademi platform layihəsi çərçivəsində məktəb şagirdləri və müəllimləri arasında bu il sentyabr ayında təlimlərə start verilib. Layihənin rəhbəri Əhəd Musayev layihə haqqında məlumat verərək qeyd edib ki, hazırda layihə ilə bağlı təlimlər məktəbin 4-cü sinif şagirdləri üçün davam edir və tədris ilinin sonuna qədər 2, 3, 4 və 5-ci sinif şagirdləri də bu layihədə iştirak edəcək. Bu platforma çərçivəsində biz məktəbdəki müəllimlərimizə təlimlər keçmişik və məlumatlandırma prosesi həyata keçirmişik. Artıq müəllimlərimiz özlərinin rəqəmsal siniflərini yaradıblar və şagirdlərə dərs keçdikləri mövzularla bağlı tapşırıqları Xan Akademiya platformasında yerləşdiriblər. Xan Akademiya dünyanın ən böyük və pulsuz platformasıdır. Xan Akademiya əslində ingiliscədir, amma biz onu Azərbaycan dilinə lokallaşdırıb uşaqlara öyrədirik. Bu Xan Akademiya, Aşağı Göcəl Məktəbi Xan Akademiyanın grantını artıq udub. Biz bu grantda əsas məqsədimiz, bu layihədə məqsədimiz odur ki, uşaqlara onlayn təhsili uşaqlara və müəllimlərə öyrədək. Bu grant ilk 4-5 sinfindən başladı. Uşaqlar çox fəal şəkildə iştirak edirdi. Biz bu layihədə çox yaxşı iştirak etdik. Biz 4 sinif olaraq hər gün bu layihədə iştirak etdik. Mən ümid edirəm ki, bu layihədən qaliblərindən biri olacağam. 4-5 sinifi olaraq bu layihədə hamımız iştirak etdik və ümid edirəm ki, sinifimiz birinci yerə çıxsın. Gözəl Kərimovanın valideyniyəm. Mən özüm qürur duyuram ki, qızım deməli bu layihədə iştirak edir. Qurban Vidadoğlu, Kamran Əsiparalı, Rüfət Tağıyev, Dünya TV.